Sağ olun, həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Yenə də növbəti bir canlı verilişlə sizinləyik. Bu axşam bir neçə mövzu haqqında söhbət edəcəyik. Birazdan verilişimizə Sayın Əhməd bəy də qoşulacaq və birlikdə nəzərdə tutulmuş mövzular haqqında söhbət edəcəyik. İlk öncə mən istərdim ki, traktor Peykan haqqındakı, yəni oyunla bağlı bir neçə kəlmə sizə təqdim edək. Bu oyun bildiyiniz kimi 2-1 hesabı ilə Peykanın yəni xeyrinə bitib və baxmayaraq ki, yəni 3 xal əldən verdi traktor, amma əslində birinciliyi hala qoruyub saxlayıb. Yəni, daha yaxşı olardı ki, 3 xalı qazansın, digər timlərdən fasiləni bir qədər də çoxalsın, amma çox təəssüflər olsun ki, belə olmadı və bunda səbəbləri var. Biz xatirinizdə olsa, o zaman ki, traktor birinci yəni yeri tutdu və bunu davam etdirdi. Təxmin etdik ki, yəni bir növ bir oyunlar çıxardacaqlar, yəni bir təxribatlara əl atacaqlar ki, nəhayət ki, bu da oyunun, yəni oyunların yayılmaması ilə, güya ki, Futbol Federasiyonu ilə Səda Siman arasında, yəni İran Radio Televizyonu arasında bunlar razılaşa bilmirlər məsələləri var ki, Radio Televizyon, yəni federasiyona az pul edir və bunun bəhanəsi adı altında nəhayət ki, bunlar hələlik, yəni müvəqqətdə olmuş olsa yayımı dayandırdılar. Yəni Səda Sima, əslində daha doğrusu federasiyon, yəni bu qərara gəlib, bu qərar Səda Simanın deyil. Bunun bir çox səbəbləri var ki, o cümlədən son zamanlar bilirsiniz, İranda təhrimlərin nəticəsində gərginlik daha da çoxalır, etirazlar daha da çoxalır. Bir çox yerlərdə mitinglər var, etisablar var və bu kütləvi bir hal daşımasın deyə, almasın deyə, məsələn, stadionlara çəkilməsin deyə və yaxud stadiondan çıxandan sonra o izdihamlar xiyabanlarda, küçələrdə çoxalmasın deyə hər halda bir sıra tədbirlər görürlər. Məsələn, nümunəsini də biz Ərdəbildə gördük ki, Ərdəbil Qumun Səbah timini cam həsvidə 1-0 həsv etdikdən sonra oradakı gənclər, cavanlar o şuarları davam edərək xiyabanlara gəldilər və Urmiyədəki mitingə bir növ dəstək oldular. Yəni, bu həm də televizyon vasitəsilə bu, yəni Səbah Qum və Şəhərdari Ərdəbil arasında olan oyun yayıldı, orada milli şuarlar da səslənirdi. Bunlar yəni, bir növ qəbul edə bilmir bu məsələnin öhdəsindən gələ bilmirlər. Hər halda bir çox amillər var, üst-üstə yığılır və bu da bir bəhanə verir bunların əlinə ki, ən yaxşısı elə bunu yəni yaymamaq. Yoxsa İranda hər kəs bilir ki, büdcə ayrımı yoxdur. Yəni o onun əli cibindədir, o birisi o birisinin cibindədir. Yəni bunlar bir-birindən yeyirlər. Belə deyəndə ki, güya məsələn Səda Sima və yaxud İranın radio televizyonu futbol o pəxş yayım yəni zadıdır da, o pulu parasıdır. Ona görə az pul verir. Bunlar bəhanə damsı. Bunların hədəfləri, məqsədləri o istəklərinə nail olmaqdır. Traktorla Peykan oyununda da, məsələn, oradakı şahidlərin bildirdiyinə görə, orada bir çox şübhəli və hətta biri 100% penalt traktorun leyhinə tutulmayıb. Yəni, davər göz ardına vurub. Çünki sübut da yoxdur. Və yaxud xətibi öz müsahibəsində deyir ki, əslində Peykanın dərvazəbanı ixrac olunmalıydı. Çünki o penaltdan sonra traktor oyunçularının birini kobudçasına yəni vurub. Və bunun cəzası ixracdır. Amma əldə heç bir sənəd və sübut yoxdur. Yəni, bundan sonra əgər belə davam eləsə, timlərin arasındakı, yəni bunlar istədikləri timləri əzə bilərlər. Çünki sübut yox, heç bir şeydən çəkinmirlər, tənbih yox və s. Yəni bunlar ciddi bir problemlərin yaranmasına səbəb olub və elə ilk zərər də təbii ki, bu yayılmamanın zərəri traktora dəydi. Və ilk dəfə olaraq, yəni bu liqada, bu liqdə Təbrizdə məğlub oldu. Oradakı iştirakçılar, oradakı tərəfdarlar, şahidlərin bildirilərinə görə davər tərəfindən, istər davər vəsət olsun, istər o kənar, yəni hakimlər olsun,
çox böyük zərbə vurublar traktora. Ona görə də yəni biz təxminən neçə ay bundan öncə traktor birinci yeri tutanda və bu məsələyə toxunanda işdə təsadüfi deyil. Yəni bir şeylər tapacaqlar, bir bəhanələr tapacaqlar, bir yollar tapacaqlar ki, icazə verməsinlər. Çünki bunların əsasən hədəfləri bəllidir. Bunlar bilirlər ki, Azərbaycanda xüsusilə də Təbrizdə futbol nə qədər inkişaf eləsə və xal baxımından traktor irəlləsə bir o qədər, yəni insanlar daha fəal olur. Stadionlara gəlirlər, küçələrə tökülürlər, küçələrdə şüarlar verirlər. Yəni bu bunları narahat edən əsas məsələlərdən, yəni elə əsasıdır. Onun üçün də bir çox, yəni sərmürəbbilərin də fikirləri ilə tanış olanda bunlar da qeyd eləyiblər ki, belə davam eləsə, yəni bu artıq İran futbolunu həm də herfeylikdən geri, yəni salacaq, geri qoyacaq və burada həqiqət də var. Çünki bu bəhanəyə heç bir bəraət qazandırmaq olmaz ki, federasiyonla radio televizyon arasında nəsə razılaşma yoxdur. Yəni ən azından olmasa belə hər bir klubun özünün yəni kamerası olmalıdır. Ən azından bir dənə kamera olmalıdır. Və yaxud iki kamera o bölükdə pullar, paralar oyunçulara verirlər, xərcləyirlər. Yəni bir 4000-5000 dollar verib bir neçə kameralar alıb yəni quraşdırmaq olar. Özləri yəni çəkə bilərlər. Sabahları bir olay olsa, hadisə olsa, necə ki iddia edirlər ki, yəni ilk penaltı tutulmadı traktorun dünənki oyunda və nəticə də elə bu olar. Buna görə də yəni bu iki radio televizyon və İran futbol federasiyonu arasında olan məsələ saxta bir, yəni uydurma bir problemdir ki, bunlar ortaya qoyublar. Ta öz istəkləri formada hansı timə daha çox dəstək verəcəklər. Və yaxud İranda dediyimiz kimi bu gərgin bir durumda, gərgin bir vəziyyətdə ki, insanları bir qədər xəbərsiz, hər bir şeydən, olaydan xəbərsiz saxlasınlar. Hər kəs bilir ki, İranda əsasən insanlar gəlib daha çox stadionlarda öz sözlərini, xüsusən gənclər sözlərini deyirlər, şüarlarını verirlər. Və bunlar bunu yəni önlədilər, əngəllədilər bu yolla, bu vasitə ilə. Dünyanı düz özlərinə güldürürlər, amma öz siyasətlərini istədikləri formada çalışırlar ki, qabağa aparsınlar. Bunun üçün də hesab edirik ki, yəni traktor tərəfdarları başqa klub məsələlərə etiraz etməlidirlər. Ki, əgər belə davam eləsə, indi traktor demək olar ki, xal qazana bilmədi və hər halda növbəti oyunda da əgər yəni o qarşı timlə bərabərliyə qalsa və istiqlal udarsa, artıq öz birinciliyini itirir. Ona görə də yəni bu təhlükə də hər halda mövcuddur. Ümid edirik, yəni tərəfdarların yəni basqısı səyi nəticəsində ki, belə bir fürsəti, imkanı verməsinlər ki, ta açıq aydın şəkildə böyük bir başqahın, böyük bir tərəfdarı olan timin haqqını bu cür yiyələr və əzələr. Traktorla bağlı bu qədər. Hər halda bilirsiniz ki, bizdə, çünki yayılmır, bizdə də görüntülər yoxdur, biz də sizə bunu təqdim edə bilmirik. Əgər yayılsa ki, ümid edirik, yəni davam edə, çünki belə ola bilməz. Yəqin ki, günastiv olaraq biz də bunu sizə təqdim edəcək. Mən xatırınızda olsa, Mehranin 24-də Urmiyada bir miting, yəni cəhd göstərildi ki, nizam-intizam qüvvələr tərəfindən bu miting dağıdıldı və orada döyülənlər oldu, tutulanlar oldu. Tutulanların arasında bir neçə soydaşlarımız var. O cümlədən aldığımız bilgilərə əsasən Əta Kərimi daha çox yəni bu məsələdə ziyan görüb. Oradakı bir fərmandeh tərəfindən şəxsən, yəni orada o nizam-intizam qüvvələrinə fərmandehlik edən bir şəxs tərəfindən çox ağır bir vəziyyətdə döyülüb və hal-hazırda da yəni bu günə qədər aldığımız bilgilərə əsasən təcridxanadadır, zindandadır. Şikəncə hətta olunur. Amma digər həmvətənlərimiz, o cümlədən Mehdi Mücərrəbniya və başqaları hələlik o adlar, siyahlar bizdə yoxdur.
azadlığa buraxıblar. Onlardan hər hansı bir təəhüdlə azadlığa müvəqqəti buraxıblar. Ki, sadəcə biz istədik ki, Əta Kəriminin buraxılması ilə bağlı orada olan soydaşlarımız, həmvətənlərimiz, hər kimin imkanı var, yəni baskı göstərsinlər ta bunun azadlığa buraxılması təmin olsun. Və biz eyni zamanda o adamlar ki, adlarını, siyahilərini bilmirik, tutulublarsa, adlarını göndərin. Çünki göndərməsəz, adları bilinməsə, onları daha çox əziyyət eləyirlər. Amma bu cür adları aydın olanda Birləşmiş Millətlər Təşkilatının insan haqları var, hüquqları var. Bir çox, yəni, sivil və mədəni mitinglərdə və siyasi, hətta düşüncəyə malik olan insanlar həbs olunanda onlar da diqqət yetirirlər, nəzərə alırlar, adlarını qeyd edirlər, İran tərəfinə bu mövzunu, bu məsələni çatdırırlar. O anlamda, o baxımdan, yəni həbsdə olanların demək olar ki, durumu ilə bağlı həm də bir növ-i onlara yardım etmək oluruq. Bugün bir neçə mövzu haqqında söhbətimiz olacaq. Əlbəttə, mövzularımız məhduddur, amma biz çalışacağıq ki, bu məsələləri biraz geniş danışaq. Daha sonra telefonlarımızda açıq olacaq ki, sizlərdən də eşidək. Gündəmdə olan əsas mövzulardan, bugün olan yəni mövzulardan biri ki, həm İranın daxili mətbuatı, həm xaricdə olan mətbuat, həm yəni xarici ölkələr, ayrı-ayrı ölkələrin diqqət mərkəzindədir. Ki artıq bir növ həm də moda çevrilib ki, orada İranda xanımların üzərinə, sifətlərinə əsid səpmək və yaxud kislata atmaqdır. Dünyanın hər bir təşkilatı, şəxsi, fərdi tərəfindən bu təkidlə, qətiyyətlə, nifrətlə hətta məhkum edilir. Yəni, ən mənfur bir hərəkətdir ki, İran rejimi buna təəssüflər olsun ki, əl atır. Xanımların güya ki, hecabını riayət etmir adı altında əmr bi məruf, nəhyəz münkər, yəni şüarı ilə ki, bunu daha çox mollalar təbliğ edir və məclis də yəni bunu himayət edir. Bu vasitə ilə də bir iddə öz adamları, yəni bəsicilər, sipahilər, ittilaat məmurları, ki, mülki geyimdə, şəxsi geyimdə motosikletlərdən istifadə edib, yəni bu kislatanı xanımların üzərinə səpib və qaçırlar. Yəni, birinci, bu kişiliyə yaraşan bir şey deyil. Yəni, kişi, təsəvvür eləyin ki, qadının, xanımın üzərinə bir şey atır, özdə qaçır. Sanki böyük bir qəhrəmanlıq göstərir. Biz keçən dəfə də qısa da olmuş olsa bu məsələyə toxunduq. Yəni, məntiqi etibarilə, məntiq baxımından imkanı yoxdur bunu hər hansı bir fərd və yaxud o adam ki, bunların öz dediyi kimi ərazil və oğbaşdılar, avaradılar, latdılar, adlarını nə qoysaq. Yəni, bunlar bu işləri görməzlər. Onun üçün o adamların, o tipli adamların buna görə heç bir marağı olmaz. Onlar cib yara bilər, çanta qaçıra bilər, mağazaya girə bilərlər, mağaza yara bilərlər, ehtiyac üzündən, ehtiyac ucubatından. Amma bir insan ki, bir xanım ki, məsələn, maşında oturub ya küçədə yeriyir, ona görə imkanı yoxdur, yəni bunlar bu işi görə. Bunu mən nəyə görə deyirəm ki, İran dövləti bu günləri yüksək səviyyədə, yəni məhkəmə səviyyəsində bunlar çalışırlar, sübut eləsinlər ki, bu məsələ dövlətin işi deyir. Yəni, bu hecabla bağlı deyir. Bu, kiminsə öz şəxsi təşəbbüsüdür və burada fərdlər yox, fərd var. Müxtəlif, yəni, versiyalar ortalığa atıblar. Güya bir iddə deyir ki, bunun üçün buna görə bir neçə adam tutulub, bir iddə deyir ki, yox, bir neçə adam hələlik tutulmayıb. Yenə də təkzib elədilər təzədən, bu günlərdə elan elədilər. Eyni oyunlar ki, bir iddəni müxtəlif yollarla öldürürlər və çalışırlar örtbastır eləsinlər, onları cəzalandırmasınlar. Çünki özləri göndərib, öz adamlardır. Eyni oyunları yenə də oynayırlar. Məsələn, İsfahandakı biz birazdan bəzi videoları sizə təqdim edəcəyik. Orada o mitinglərdə oranın dadı qüstərisinin gəlib orada çıxış eləməsi, danışması və
və millət tərəfindən ki, yalandır, yalandır. Yəni, millət artıq etibar etmir bu hökumətə. Bu, yeni fikirdə deyil. Yəni, bu, İsfandakı miting göstərdi ki, həqiqətən də insanların, orada yaşayan vətəndaşların dövlətə hər hansı bir etibarı inamı yoxdur. Əvvəla budur, mən onu da deyim ki, çox böyük təqdirə layiqdir. Halal olsun İsfahanlılara, İsfahan xalqına. Ki, bir olay baş verdi, bir hadisə baş verdi və millət olaraq ayağa qalxdılar. Minlərlə insanlar küçələrə töküldülər və hətta ehtisabı ümumi eləyiblər. Şənbə günü bütün bazar, bütün danışqahlar, bütün mədrəsələr, hər bir yer, yəni çağrı veriblər ki, bağlanacaq və bu məsələyə kəsinliklə öz etirazlarını bildirirlər. Yəni, millət olaraq öz yəni xanımlarını, öz qadınlarını müdafiə etmək üçün çox böyük canfişanlıq elədilər. Onları da tutdular, onları da döydülər, onlara da məmur hücum elədi. Amma qaçmadılar. Müqavimət göstərdilər və mitinglər baş tutdu. Bunun üçün, yəni, bu təkcə İsfahanın məsələsidir. Hər kəs bilir ki, bu məsələ İranın ümumi məsələsidir. Bu kislata üzə səpmək və yaxud əsid səpmək bu Ərdəbildə də baş verib, Təbrizdə də baş verib, yəni Azərbaycanın müxtəlif yerlərində də baş verib, bunu hər kəs bilir. Bunlar o zamanlar biz də bilmirdik. O zamanlar ört-bastır eləmək üçün bunun adını qoyurdular ki, məsələn, onu istəyən oğlan gedib üzünə, qızın üzərinə kislata atıb. İstəyib verməyiblər, acığından gedib eləyir. Və indi həqiqətlərin üstü açılır ki, bu hər kəs, hər tək-təkimiz, siz də bilirsiniz, dünya da bilir ki, İran İslam Cumhuriyyətinin varlığı, onun mövcudiyyəti oradakı, orada yaşayan vətəndaşların hecabı ilə bağlıdır. Yəni, İslam hecab üzərində qurulub. Əgər hecab olmazsa, təbii ki, əsas daha çox, yəni bu İranın bugünkü şiə İslamçılıqdan söhbət gedir. Biz sekular və yaxud modern İslamdan danışmırıq. Ona görə də bu hecabı bu mollaların əlindən alsalar, özləri bilir ki, bu İslam adındakı hökumət davam gətirə bilməz. Bunlar qərar veriblər. Bunlar qərar veriblər ki, hər hansı bir yolla, hər hansı bir vasitə ilə olur olsun bu hecabsızlığa qarşı mübarizəni davam etdirəcəklər. Məsələn, mən bir nümunə sizə Milli Məclisdən göstərmək istəyirəm. Milli Məclis bir qərar qəbul elədi. Yəni, əslində bir tərh idi. Belə bir tərhi qəbul elədilər ki, əmr-i bəməruf və nəhiyəz münkərlə bağlı, çünki ruhani dövlətinin bir planı var idi ki, güya indi düz ya yalan, bunlar deyirdilər ki, ümumiyyətlə bu ləğv olunmalıdır. Çünki bəşəriyyətin, insaniyyətin, insanların varlığı, vücudu bundan döyür. Amma məclis bunu ləğv etmədi, ləğvinə rəy vermədi. Başqa bir rəy verdilər. O rəy nədən ibarətdir? Baxın, siz təsəvvür eləyin. Kimsənin, yəni burada məmur, libas şəxsi, ittilat və hər kəs, kimsənin bundan sonra haqqı yoxdur. Əmr-i bəməruf və nəhiyəz münkərə görə adamları tutsun, döysün, işkəncə eləsin və yaxud öldürsün. Yəni, bu onu göstərir ki, bugünə qədər məclis qanunu olaraq, yəni İran qanunu adam həbs eləmək, adam işkəncə eləmək, adam döymək və öldürmək icazəsi var imiş. Əmr-i bəməruf nəhiyəz münkər adı altında. Çünki orada dəqiqliyi ilə belədir ki, bundan sonra yəni bunlar dayandırılır və olmayacaq. Yəni, ruhani dövlətinin çağırışına sadəcə bu dəyişiklikləri etdilər, məclisdə bunu etdilər. Və yaxud Misbah-ı Yəzdinin ki, hər kəs tanıyır, hər kəs bilir o kimdir, nəçidir, kimin yanındadır. O deyir ki, onun bir əmri var, bir fitvası var. Ki, birinci olaraq, o adamlar ki, qanuna tabi olmurlar, yəni bu hecab məsələsində və digər ictimai asayişlə bağlı. Birinci, yəni bunların özü ilə danışın, birinci bunları irşad edin. İkinci, bunları polisə verin. Üçüncü, əgər bu da bunların əxlaqını, yəni dırnaq arası bunların baxışı ilə deyilək, desək, əxlaqlarını düzəltməsələr, özü cəzalandırın. Və bütün kifayət qədər sübutu var ki, bu son zamanlar və elə əvvəldən bugünə qədər
xanımların üzünə, süfətinə atılan bu kislatalar və yaxud əsid, bunların arxasında bu fitvalar dayanır. Yəni, əmr verdi. Dedi ki, yəni, əgər hecabı bunlar kontrol edə bilməsələr ki, hecab İranda artıq kontroldan çıxır, bunu hər kəs bilir. Yəni, indi bir çox yerdə qabaq bilirsiniz, fərqlidir, amma indi küçədə, xiyabanda, maşınlarda, xüsusən maşına xanımlar minəndə demək olar ki, 1/40-ı, 1/50-sinin başında hecabı yoxdur. Açıb atırlar yerə, o cür rahat hecabsız. Və yaxud küçədə, danışqahlarda, ayrı-ayrı yerlərdə əllərinə fürsət, imkan düşən kimi, çoxlu videolar da var, siz bilirsiniz. Əllərinə fürsət düşən kimi, yəni bunlar hecablarını açırlar. Və bununla mübarizə də dövlət aparır. Çoxlu pul para xərclədilər. İrşad elədilər, tutdular, döydülər, zindana saldılar. Küçədə sürüyə-sürüyə qadınları, cavan qızları maşınlara mindirdilər. Hətta bəzilərini döyə-döyə yəni mindirdilər. O çoxlu onlarla bəlkə biz videolar biz də yaymışıq, bütün televizyonlar yayıb siz görmüsünüz. Amma bunların heç birisi məsələni həll edə bilmədi. Və nəhayət ki, yəni bunlar bir qərar veriblər ki, artıq bu yolu seçələr. Yəni əsid səpmək, kislata atmaq bir fərdin fikridir. Bu dövlətin indi burada ittihadı, sipahdı. Əsasən bu usulgəralar bu məsələyə daha çox bilirsiniz ki, bağlıdır. Yəni hecabdan daha çox ehtiyat edirlər. Ona görə də usulgəra da kimdir? Elə Xameneyi qolu, Xameneyi qrupu. Bunların yəni bütün varlığı ilə, bütün vücudları ilə bunlar çalışacaqlar ki, bunun hansı yoldan olursun qabağına qarşısını alsınlar. Amma çox çirkin bir yola əl atıblar. Və bu yol belə davam eləsə, yəni bu hakimiyyətin belini qıra bilər. O da millətin himmətindən asıldı. Yəni, bugünə qədər hər hansı bəhanə altında kimsə belə cınqırını çıxarda bilməyən, hansısa bir məsələyə etiraz edə bilməyən, siz təsəvvür edin ki, minlərlə insanlar bir an xiyabanlara və küçələr özdə dadüstlərdin qabağına İsfahanda tökülür və çox sərt şüarlar verirlər, çox ağır yəni şüarlar səsləndirirlər İran dövlətinin, İran hakimiyyətinin əleyhinə və onlar bu mitinqlə sübut eləyirlər ki, bunun arxasında dövlət durub, siz dayanmışsınız. Çünki dedim, əgər dadqüstləri özü gəlir, məhsulu gəlir, orada elan eləyir ki, biz bunun peşində axtaracaq, tapacaq və millət qışqırır ki, yalandı, yalandı. Bu, onu göstərir ki, artıq etibar və inam bu dövlətə millət tərəfindən qalmayıb və millət məhkum edir bu olay və hadisəni. Olaya gəldikdə, indi biz söhbət edəcəyik, davam edəcəyik, olay acınacaqlıdır. Yəni, bunun bu bir növ, yəni əslində intihardır. Yəni, bunun o süfətlə, o görkəmlə yaşamı davam etdirmək çox-çox çətindir. Ailə üçün də, adamların özləri üçün də. İndi dövlət çalışır ki, bu məsələni dedim elə göstərsin ki, çox böyük bir faciə baş verməyib. Amma ölüm ondan daha çox rahatdır. Çox böyük bir faciədir. Böyük bir cinayətdir. Özü də bir nəfər deyir, iki nəfər deyir. Onlarla insan, gənc qadınlar, xanımlar və təkcə məsələ bundan bitmir. Yəni, görürsünüz, bu günə salırlar. Yəni, gözəl xanımları süfətini belə bir günə qoyurlar, gözü kör olur, biri bilirsə eşitdiyinizə görə. Birində yarası dərin idi, hətta yaranın dərinliyindən dünyasını dəyişdi, fot elədi. Qalanların da vəziyyəti, süfətləri bu. Yəni, bugün İran belə bir cinayətlə məşğuldur. İndi Təbrizlər, Ərdəbillər, nə bilim, Marağallılar və yaxud Muğanlılar, hər hansı bir Sulduzlular, Zəncanlılar oturub düşünməsin, fikirləşməsin ki, bu İsfahanda davam edir. Bu İsfahan üçündür, yox, bu elə ham üçündür. Yəni, sistem sistemdir. O sistem bütün bölgə üçün bu dini məsələsində, hecab məsələsində eyni gözlə baxır. Çünki dedik, onların varlığını təsbit edən, qoruyub saxlayan bir olaydır, hadisədir. Yəni, bugün əgər İsfahana dəstək verilməsə, sabahları bu olaylar Təbrizin qapısını döyəcək, Ərdəbilin qapısını döyəcək və digər şəhərlər, Urmiyanın ayrı yeri. Ona görə də, yəni, bir növi ölkədə, məmləkətdə bir təhlükə var. Yəni, əvvəllər indi təhrim oldu, insanlar aclığa dözdülər, nə bilim,
ayrı-ayrı fişarlar gəldi, dözdülər. Bunları bir həm də bir növ başa düşmək olar. Amma bu məsələ artıq yəni ailələrin içinə girib istədiyi adamları o cür belə bir vəziyyətə salmaq, kör eləmək, şil eləmək, sifətini o cür çaş bir vəziyyətə salmaq. Yəni bu artıq bütün demək olar ki qapıları döyə bilər bu olay, bu hadisə. Bu biz bu məsələni, bu söhbəti bu axşam bu mövzunu bir qədər geniş yəni danışacağıq. Videolar var, bəzi videolar sizə təqdim edəcəyik İsfahandan, İsfahan olaylarından. Yəni İsfahandakı mitinqlərdən, oradakı şuarlardan yenə də ayrı mövzularda söhbətimiz olacaq. Əhməd bəy çox xoş gördük, təşəkkürlər. Mən bir çalışdım ki, mövzu ilə bağlı bir giriş eləyim ki, nələr baş verir və İran dövlətinin mövqeyi nədir? Məclis yəni hansı qərarları qəbul edib? Burada təbii ki, Ruhaninin də məsələ ilə bağlı mövqeyi var, amma hər halda sistem Ruhaninsiz, dövlət onun əlindədir. Dövlət yəni ruhanidir ki, sözün əsl mənasında məsuldur. Sizin də fikrinizi öyrənək, yəni bu kislata səpmək mədəniyyəti ilə, hər halda bu mədəniyyət də farslardan gəldi. Biz bunu görməmişdik, bunu da gördük. Cavad bəy, mən həm sizə, həm soydaşlarımıza salam ərz eləyim. Bu mövzu çox həssas mövzudur, ona görə ki, burada əmr bə məruf və nəhyəz münkərdən istifadə olunur. Yəni, dinin bir, Quranın bir ayəsindən və ya Quranın bir təfsirindən, sonra rəvayətlərdən, sonra həm də hədislərdən istifadə olunur. Bu əmr bə məruf və nəhyəz münkər hər mollanın istədiyi kimi bunu aydınlaşdırırlar, istədikləri kimi, həqiqət kimi yox. Və din burada əllərində bir çomaqdır, bir çətirdir, bir parçadır, üzlərinə tutublar və onunla istədik işləri görürlər. Yəni, bu baxımdan bu çox həssas bir məsələdir, çox ciddi bir məsələdir. İkinci cəhət və ən mühümü insanı baxımdan bir insanın sadəcə dodağına xanım matek çəkdiyinə görə, üzünə yaraşıq vermək üçün, nə bilim, gözünə, qaşına sürmə çəkdiyinə görə, özünü gözəl göstərmək xanım, hər xanımın arzusudur. Və bu, təbii bir məsələdir. Genetik baxımından insanlar, kişi, qadın fərq eləməz. Hamı özünü yaxşı göstərməyə çalışır. Kişilərdə bu biraz az görünür, xanımlarda daha çoxdur. Və bu da təbiidir, yəni. Onun qarşısında gələsən birinin üzünə asid tökəsən və onun madamül ömr ya fələc eləyəsən, ya öldürəsən, ya gözünü çıxartasın və ya ki, onu elə bir vəziyyətə salasan ki, artıq da o özü aynada özünə baxa bilməyə. Yəni, bu da qeyri-insani, vəhşiliyin vəhşiliyi işlərdən biridir. Bu baxımdan, yəni insani baxımdan da çox həssas bir məsələdir. Və bir də siyasi cəhətdən çox həssasdır. Çünki rejimin amilləri, rejimin adamlarının bir hissəsi özlərindən qanun çıxardırlar və o qanunu özləri icra eləyirlər, öz əllərinə alırlar və bu da bunun artıq adına qanun demək olmaz. Buna qanunsuzluq demək olar. Yəni, siyasi cəhətdən dövlətin içində olan ixtilaf da üzə çıxır burada. Məsələ, düzdür, dövlətin ruhaninin əlindədir. Amma o asid tökənlər ruhaninin adamları deyil. Asid tökənlər əslində ruhaniyə də müxalifdirlər. Bunlar islah tələbə, nə bilim, miyanəroluğa müxalifdirlər. Mən burada hər hansı bir tərəfi tutmaq niyyətim yoxdur. Amma həqiqəti demək lazımdır. Ruhaninin bu haqda danışığı da, hərçənd ki, mən ruhaninə müxalifəm, amma bu danışığına qatılmaq olur. Yəni, əmr bə məruf və nəhyəz münkər xanımların üzünə asid töhmətlə yox. Toplumda, yəni camiədə günah işlərinin qabağını almaq istəyirsə biri, ən böyük günah oğurluqdur. İslamda beytulmala xəyanətdən böyük günah yoxdur, mali cəhətdən deyirəm. Mali cəhətdən ən böyük günah beytulmala əl atmaqdır. Rejimin adamları sağdan sola bütün əlləri deyir, nə deyərlər, dirsəyinə yox, belə döşünə qədər batıbdır millətin cebinə, millətin pulunu oğurlayırlar. Ruhani də deyir ki,
Bununla mübariz eləmək lazım. Əmr bi məruf və nəhyəz münkər cavanlara iş verməklə başlamalıdır. Sən cavana iş verməsən, o ondan da çox günahlar eləyəcək. Ona görə də məncə ruhani bu haqda, bu məsələdə haqlıdır. Ən azı, yəni sevməsək də həqiqəti demək lazım. Və bu asit tökmələr ən azı üzdə belə görünür ki, ruhaninin hakimiyyətinin işi deyil. Üzdə, yəni deyirəm, bu bilirsiniz, sabahlar bu dəyişə bilər, o zaman biz də fikrimizi dəyişərik. Amma indiki durumda bu ruhaninin yox, bəlkə bu Misbah Yəzdi qrupunun, Xameneyinin oğlunun qrupunun, deməli bu çox radikal, fanatik deməli bir qolun işidir ki, onların da məclisdə üzvləri çoxdur, təəssüflə. Və ya ən azı onlara dəstək verən məclis nümayəndələrinin də sayı az deyil, çoxdur. Yəni, mühafizəkarlar ki, Əhmədinəcadın getməsindən, o cür faciəli getməsindən, o cür biabır getməsindən narahatdılar. Bir tərəfdən narahatçılıqlar da bundandır ki, camiədə, toplumda insanlar özünü tapsa, bu 21-ci əsrə özünü uyğunlaşdıra bilsələr, yaxınlaşdıra bilsələr, uyğunlaşdıra bilməzlər Cümhur İslamidə, o zaman deməli, bu qrupun sonu gəlibdir. Bu baxımdan çox mühümdür ki, biz məsələyə rejimin bütün qanatlarının işi kimi yox, rejimin içində olan qanatlarının birinin işi kimi baxaq. Həqiqət də budur. Cavad bəy, siz dediniz ki, İsfahanda təzahürat elədilər, etiraz elədilər, sağ olsunlar. Yəni, doğrudur, haqlısınız. Amma, bilirsiniz, elə bir işlər olur ki, bəşəriyyətin tarixində, bəşər onu eşidəndə sakit qalmamalıdır. Kimin başına gəlib mühüm deyil bu oyun. Dediyiniz kimi, dünən İsfahan, bugün İsfahan, sabah filan, o birisi gün Təbriz, Ərdəbil. Təbrizdə Ərdəbildə də olubdur. Olmamış deyil. Amma səsi çıxmıyor bu qədər. Bu qədər faciəli dalbadal olmayıb. Zəncirəyi həmlələr var burada. Zəncirəydir. Yəni, durmadan devam edir və sistemlidir. İndiyəcək kimsə tutulmayıb. Yalanın nələr tutduq, sonra təkzib edirlər, sonra bir də deyirlər, sonra bir də təkzib edirlər. Bunlar milləti sakitləşdirmək üçündür. Tutulmayıbdır. Bir zaman qətlhay zənciriyi var idi yadınızda olsa. Adamları öldürürdülər, cənazəsini atırdılar təlisinin içinə, qoyurdular təlisinin içinə, atırdılar yolun qırağına. Adamlar da deyəndə ağıllı insanları, yazarları, ziyalıları. Bunların meyitləri təlisdə çürümüş parçanın içində yolun kənarında bir-bir tapılırdı. Və nəhayət hamı da narahat edir ki, bu işi kim görür? İran rejimi əvvəl dedi ki, bu xaricilərin, nə bilim, səhyonistlərin, Amerikanın, qərbin, şeytanın... Bunu da deyirlər. Bəli, onların işidir. Axırda bəlli oldu ki, vəzarət ittilatının içində biridən işi bu imiş. Rəhbərində tutdular. Məcbur oldular tutalar. Çünki o böyüdə cinayəti day üstünü örtə bilməzdilər. İndi də ola bilməz ki, sistemli olaraq şəhərin hər yerində kameralar var. İsfahanın hər çağırlarında kameralar var, dürbünlər var, kameralar. Adam motosikletlə üzünü örtmədən, motosikletlə gəlir, maşının yanından keçəndə deyir, xanım, bir sual soruşacağım, pəncərəni aç, pəncərəni açanda asid tökür onun üzünü. Və qaz verir, çıxır, gedir. Və bu bir dəfə yox, iki dəfə yox, dəfələrcə olur, adamlar ölüb, gözünü əldən verib, üzünü əldən verib, bu cür fəlakətli hadisələr var. Hələ heç kəs tutulmayıb. Bir nəfər İranda hər, nə bilim, o danışməndə həstəyini güya vurdular, qaçdılar, üzlərini örtmüşdülər, motosikletləri plakını dəyişmişdi. Onun belə axırda bəzisini tutdular, hamısında olmasa. Burada, bu biz ki oxuyuruq oradan buradan, asid tökənlər heç qaşmırlar o qədər. Asidi tökürlər, qazı verib yavaş-yavaş çıxıb gedirlər. Yəni, qaçma yoxdur. Sadəcə yoluna davam edir. Gedir ayrı bir qurbanı tapa onun üzünə asid tökə.
Bir nəfər tutulmayıb indiyə qədər. Niyə? Çünki sistemin içindən qalxan bir hərəkətdir bu. Fikr edirlər ki, millətin içində robu vəhşət, yəni qorxu yaratmaq sistemin qalmasının bir bünövrələrindən biridir. Ona inanırlar. Ona görə asit tökürlər millətin üzünə. Bilirsiniz, bir tərəfdən də biz məsələyə belə də baxmalıyıq ki, doğrudan bir əsəbaniyyət var. Bu, bilirsiniz, insan əsəbanı olanda, hirsləndə özünü itirər və sonra peşman da olsa, amma o ləhsə ağzından elə sözlər çıxar, işindən elə əməllər gələr ki, narahat olur. Məsələ bu, parlaman məsələsində birinə dəxli, özü deyir ki, mənə dəxli yoxdur, bu İqbal Ağzadan deyirəm. Xəbəri oxucaq, o qədər dəli oldu ki, götürüb zəng eləyib, təhdid yaman demə. Bu, onu görsədir ki, bu həddindən artıq narahat olubdur. Ayrı bir məsələ deyil. Planları pozuldu, hər şey getdi, oyunu tutmadı. Ancaq bunun çarəsi ondadır ki, telefon götürür, zəng eləyir, yamanlayır və təhdid eləyir. Əgər onun yanında olsan, bəlkə əlində asid töksə, asid tutar səni üzvə tökər. Və ya əlində tapancı olsa, eləyə bilsə, öldürər. Bilirsiniz? Bu əsəbaniyyət və ağlı əldən verməyi göstərir. Bu asid tökənlərin hamısı həddindən artıq narahatdırlar. Niyə narahatdırlar? Daxildə sistemin içində çatlaş yaranıbdır. Çatlaq yaranıb, parçalanma var. İslah tələb, miyanəro, mühafizəkar. Ya üsulgəra, mühafizəkarlar deyir. Bunlar öz içindən bir-birini yiyir. Bu bir. Sistem bütövlükdə məmləkəti idarə edə bilmir. İşsizlik getdikcə çoxalır. Təvərrüm getdikcə çoxalır. Yəni, sürəti azalsa da durmayıb, çoxalıb. Təvərrüm hər il 30 yerinə 20 gəlsin. Yenə də gəlir. Keçənlə baxanda bu il yenə də bahalıqdır. Fərqəlim, sadəcə sürəti biraz azala bilər bəzi maddələrdə. Dünyada məmləkət getdiysən münzəviləşir. Məmləkətin siyasi cəhətdən abrı o qədər gedibdir ki, ən yaxın dostları yeri gələndə heç onun səlamını almır. Ən yaxın adamları, hakimiyyətdə olan, o biri məmləkətdə orada olan adamları bir-bir ya gedir, ya getmək üzrədir. Bilirsiniz, Hugo Chavez getdi, onun yerinə gələn birinci işi görüb, deyir ki, İranın rabitəmizi biraz azaldıq, çünki İranın rabitə bizə ziyan vurdu. Demir, əməldə eləyir onu. Bu da buradan getdi. Bəşar Əsəd orada qalıbdır, deyir, elə bil bu, bağışlayın, bu kəlmə-i şəhadət deməyinin zamanına çatıb. Deyərlər, belə bir söz var, deyir o, heyvan ölümü yetişəndə ağzından su axır. İndi Bəşar Əsədin də ağzından su axır. Onun ağzından su axandı, elə İranın da ağzından su axır. Rejimi deyirəm. Yəni, bu oradan narahatdılar. Bütün dünya indi tökülübdür ki, terorizmlə mübarizə birinci işdir. Terorizmlə mübarizə elə qeyri-müstəqim İranı deyir həm də. Bilirsiniz, daha artıq terorizmi dünya qəbul eləmir. İndiyəcəm, bəlkə bəziləri biqana qalırdı, önəm vermirlər, amma indi deyirlər ki, yox. Bu fenomenlə mübarizə eləməsən, bəşəriyyətin əleyhinə qalxan bir hərəkət. Oradan narahatdılar. Cavanlar getdikcə bunların dediyinə yox, bəlkə əksini inanır. Əksəriyyəti mən deyirəm. Mollalar vardır ki, öz ailədə uşaqlarını kontrol eləyə bilmirlər. Mən bildiyim sözü deyirəm, bildiyim məsələni deyirəm. Molla vardır ki, rejimin ən qəddar mollalarındandır və ya ən vəfalı mollalarındandır. Qızı deyir ki, mən molla ilə evlənməyəcəm, başımı da açıq qoymaq istəyirəm. Molla bunu görəndə neynəsin? Öz qızıdır, qulaq asmır. Yenə deyirəm, mən bildiyimi danışıram. Hələ mən özümü deyirəm ki, molla tanıyıram ki, qızı deyir ki, dədə, sənin yolu mən getməyəcəm, sənin yolu məhkum eləyirəm. Əməli ilə deyir, sözü ilə deyir. Bilirsiniz, Xumeyninin nəvəsidəki gördünüz dediyiniz kimi. Yəni, bunlar hər tərəfdən bir
fişar altındadılar və fişar altında olanda əsabaniyyətini götürüb tökürlər o dediyiniz kimi günahsız məzlum xanımın ki, haqqıdır üzünə sürmə çəkə, haqqıdır onun. Özü bilər, onun üzünə asit tökməklə bunlar güya ürəklərini boşaldırlar. Amma deyirlər güya böyüklərin biri belə bir söz deyib, bəzilər deyirlər hətta bunu bəlkə İmam Əli deyib, Həzrət Əli deyibdir. Ki, insan iki zaman o anda, iki anda gərək heç nəyə qərar verməyə. Biri çox qəmli olanda, biri çox şən olanda. Şad zamanı və qəmnak zamanı qərar verməyin. Çünki ehsasat, əsəbi də indi qəmli də ola bilər, əsəbi də ola bilər. Ehsasat, yəni hissiyat sənə qalib gəldisə, sən qərar vermə. Çünki o qərarın böyük ehtimalla yanlış çıxacaq. Bilirsiniz? Və bunlar da ki, əsəbanlılar narahatlıqdan, qəmnak olduqlarından əsəbanidirlər, sevindikdən deyil. Narahatdırlar ki, heç iş görə bilmirik. Məmləkət əldən gedib. Bilirsiniz? Ona görə də bu baxımdan da diqqət eləmək lazımdır ki, asit töhmək mədəniyyətsizlik əlamətidir. Asit töhmək vəhşilik əlamətidir. Asit tökmək gericilik, irtica əlamətidir. Asit tökmək həm də çarəsizlik əlamətidir. Yəni, əlindən da heç iş gəlmir. Nə qədər eləyirlər, cəvanlar getdikcə bunların sözünün əksini eləyir. O zaman deyir ki, o zaman asit tökəcək. Birinə, ikisinə, beşinə, onuna. Sonra bir dədə qorxar da bu işi görməz. Amma qorxu ilə və ya zorla Allah-u Əkbər olmaz. Bunu da biz bilirik. Bəlkə o zaman, 1400 il bundan əvvəl, Peyğəmbər zamanı bir çoxunu qorxu ilə müsəlman elədilər. Biz bunu bilirik. Yəni, tarix deyir yəni bu. İndi biz onu nə nəqd eləmək istəyirik, nə dəstəkləmək istəyirik. Hər halda olubdu gedib. Biz söhbət ondan getmir. Amma 21-ci əsrdə bu iş tutmaz. 21-ci əsrdə 1400 il bundan əvvəlin yolun getsən, axırı olar Daiş. Ayrı bir şey deyil. Eyni yoldur. Amma 21-ci əsrdə bütün dünya durar sənə qarşı baş kəsmələr və asit töhmələri və bütün dünya durar sənə qarşı və yeri gələndə əl-ələ verərlər, başıma bomba tökərlər. Çünki bu mədəni bir dünyaya çevrilmək istəyir. Biz orta əsrlərdən, primitiv dövrlərdən uzaqlaşmışıq. Biz 21-ci əsrdə yaşayırıq ki, indi söhbət ondan gedir ki, Kəhkəşanda və ya bu cəhanda hansı səyyarələrdə, ulduzlarda və ya ulduzların ətrafına dolanan o ayda, aylarda hansında su var, həyat yaşayışı, orada o yaşayış ola bilər. Onu gedib axtarırlar. Zöhrədə nə var, nə bilim. Bilirsiniz, bunları axtarılan bir zəmanədə dünyanın ən böyük matematikçisi xanım çıxır, riyazidanı. Dünyanın ən sağlam liderləri xanımlardan çıxır, xanımlardan ibarətdir. Və dünya indi elə bir səmtə gedir ki, qadın-kişi bərabərliyi artıq da bəlkə deyil, vacibdir. Dünya ona doğru gedir, bizimkilər kişi özünə o cürəti verir ki, gələ asidi götürə, tökə bir dənə xanımın üzünə. İranda. Bu ancaq İranda ola bilir. Bu, əlbəttə, tək İran deyil, bunu da qəbul edək ki, bu, fanatik İslamçıların yaşadığı məntəqələrdə bu var. Pakistanda da var, Əfqanistanda da var. Biri asid tökür, o birisi götürür, burnun kəsir. Əməl eynidir. O birisi götürür, gözün çıxardır. Əməl, nəticə, bağışlayın, nəticə eynidir. Əməl fərqlidir, onu demək istəyir, əməl eyni deyil. Amma nəticə eynidir. Yəni, birinin arzu elədiyi gözəlliyini əlindən alasan. Artıq da özünü başqalarına göstərə bilməyə, özü də özünü aynada baxa bilməyə. Ömürlük olaraq bir yara ilə yaşaya. Yəni, Allahın yaratdığı,
bir, eğer Allah'a inanırlarsa, Allah'a inananlar ve inananlar belə deyirlər ki, bəşəri Allah yaradıb. Belə deyirlər müsəlmanlar, elə deyil mi? Əgər Allah yaradıb ona gözəllik veribsə, Allah'ın bəndəsinin haqqı yoxdur o gözəlliyi onun əlindən ala. Ona görə ki, bunun xoşu gəlmir. Bilirsiniz? Yəni, dini baxımdan da bunlar, bilmirəm, əgər əmr bi məruf və nəhyəz münkər birinin həyatını məhv eləməkdirsə, o əmr bi məruf və nəhyəz münkər heç nəyə dəyməz. O insanlığa qarşıdır. Yox, əgər əmr bi məruf və nəhyəz münkər insanları yanlış yoldan, oğurluqdan, xəlafdan, qanunsuzluqdan uzaqlaşdırırsa, o zaman o insana xeyirdir, bəşəriyyətə xeyirdir. Bunların gördüyü əmr bi məruf və nəhyəz münkər insanlığa ziyan bir işdir. Ona görə də əgər bunların dediyi əmr bi mərufdursa, o zaman deməli, bunlar yanlış yolladırlar, ən azı sadə desək. Ən azı sadə desək. Buyurun Cavad bəy, mənə bir not gəldi, ona görə fikrim biraz toparlayacağım yenə də. Sağ olun. Mümkün olsa biz İsfahan'dakı mitinglərdən bir yayaq. Təbii ki, bu mitinglər çox yerdə yayılıb, amma biz də bunu bir göstərək millətimizə ki, bəh. İcazə verin, icazə verin, icazə verin. Bəd az təhəqqüq in qazaya, bəd az təhəqqüqüş, vəcid vurud peydə kərdi, tamam zərfiyyət və həmə imkanatı mərdub və sistem های امنیتی اطلاعاتی و قضایی را ظرفیت سازی کردیم یه ظرفیت بهش دادیم و بجید و با تمام قدرت داره موضوع تحقیق میشه ببینید اجازه بدید این هم ببینید همه و همه وظیفه خودشون میدونند تحقیق این موضوع بیایید و با هم این فرصت ها را از هم نگیریم من اشاره کردم در خدمت بازپرس محترم پرونده هستم جلسه ببینید به صورت مستمر ادامه داره پرونده داره رصد میشه اشاره شد تمام ظرفیت ها رو به کار گرفتیم ستاد ویژه‌ای تشکیل شده متشکل از تمام سیستم هایی که میتونن توی قضیه کمک بکنن و کار به جد داره تقدیم میشه ببینید منطور ماهیت کار اینه که زمانبر ممکنه دو روز، سه روز، پنج روز، ده روز طول بکشه لذا این دغدغه و این نگرانی رو برای ما ایجاد نکنه که مسئولین با مسابقه دارن برخورد میکنن اصلا به هیچ عنوان اینطوری نیست با تمام قوا و قدرت و با جدیت داره کار تعقیب میشه ابلاغی برای بنده صادر شده به عنوان رئیس ستاد تشکیل شده از طریق دادستان محترم کل کشور تأکید بسیار مؤکد روی قضیه هست که به جد و با قاطعیت پیگیری بشه صبح هم اشاره کردم صرف نظر از این که عامل کی باشه و مصدوم ما کی دستگاه قضایی به عنوان قسمتی از حاکمیت وظیفه و وظیفه و وظیفه‌اش است با تمام قدرت این قضیه را تعقیب بکنه و عامل را به بدترین وضع موجود بله به سزای عملش برسونه یقیناً و ببینید اجازه بدید ببینید در عمل در آینده این نه چندان دور این برای همه ما اثبات خواهد شد اجازه بدید ببینید
تحقیقات مقدماتی یقیناً تو بین شما حقوقدان هم حضور داره. ببینید تحقیقات مقدماتی دادسرا و به خصوص تو این پرونده محرمانه محرمانه است. من اگر بیام اینجا اعلام بکنم که چی اتفاق افتاده که تمام پنبه ها مونا ببینید تمام رشته ها مونا دوباره پنبه کردیم. لذا من خواهشم اینه که ببینید از روند تحقیقات خواهشم اینه سوال نشه. شما فقط این اطمینان را بهتون بیدم با جدیت کار داره تعقیب میشه. من خواهشم اینه که ببینید فرصت ها را از هم نگیریم. الان امروز من به جای اینکه بشینم و تمرکز پیدا بکنم به این پرونده وقتم صرف این قضیه شده. میتونید تا فردا صبح شعار بدید و این نتیجه داره. لطفاً بشینید حرفا رو بزنید.
صحبت هم میزنن هم از چی میپاشن اینجا بچه ها رو زده هم از چی پاشیدن هم بهشون همینو میمونه یا اسپره کسی نخور؟ فیلم نگیری نه چرا فیلم نگیری؟ خانم فیلم نگیری از خودشون هم چطور دختره رو سر پیش شرفت کرد برای یه نگی آره نه و بگیریم اون دختره رو گذاش اینجا شو من قشن قشن میدیدم بچه موازه باش وقتی میان دوردونی که زیاد کنیم
آزادی حق زن ایرانی، امنیت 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 آزادی Bəli, bu gördüyünüz video və videolar İsfahan'da, İsfahan'dakı xanımların üzərinə əsid səpiblər və ona etiraz olaraq millət xiyabanlara, küçələrə tökülmüşdü. Xüsusən də Dadıqüstlərinin qabağındakı söhbətdə gördünüz ki, orada Dadıqüstlərinin məsulu İsfahan'da danışırdı və millət də yalandı, yalandı şüarlarıyla bədrəq edirdilər. Burada diqqəti çəkən bir məsələ var. Əgər o millət küçəyə çıxmasaydı, əgər o millət bu etirazını bu məsələyə bildirməsəydi, kəsinliklə bu əsid səpmə və yaxud kislətə atma bu davam edəcəkdi, bunu da daha da çoxaldacaqdılar. Hələ biz bilmirik, bəlkə də o şəhərdən ayrı bir şəhərə köçəcəklər. Yəni, bunlar ayrı yerdə bu işi görəcəklər. Hələ biz bilmirik ki, qarşıda olan günlərdə, həftələrdə, aylarda yəqin ki, müəyyən olacaq. Amma söhbət bundadır ki, o millətin səhnədə olması və orada əlbəttə çoxlu şüarlar var. İndi bizim əlimizdə bir çox videolar yoxdur. Məsələn, Zayənlərud xoş şodi, əsid başı mod şodi, yəni Zayənlərud quruyur, əsid səpmək mod olub. Belə bir şüarlar buna bənzər, dövlət əleyhinə falan çoxlu şüarlar var. Millətin iradəsini mən demək istərdim ki, millət iradə eləsə eləyə bilər, yəni diz çöktürə, yəni o cür o Dadıqüstlərinin məhsulu dəfələrlə ki, biz ciddiyyətlə bu məsələni təqib edəcəyik, biz amillərini tapacaq, nə bilim mənə mərkəzdən əmirdə gəlib, dəsturda gəlib, dövlət bu məsələyə zoom eləyib, siz narahat olmayın, bizə fürsət verin, filan, filan. Yəni, təkidlə bunu deməsi o millətin orada səhnədə olmasıydı. Əgər millət ora gəlməsəydi, əgər millət bu məsələyə etiraz etməsəydi, inanın, ola bilsin ki, yəni birinci bunun televiziyona çıxması, xəbərə çıxmasının bahisi də millət oldu. Olmasaydı, bəlkə xəbər də, bəlkə ola bilsin ki, kiçik, yəni bir toxunma ilə bunun üzərindən keçə bilərdilər. Hələ necə ki, indi də bəziləri cürət göstərir, yəni dövlət məsullarından deyirlər ki, bu xarici amillərin işidir. Yəni bunu güya, məsələn, xaricdən indi hər hansı bir qüvvə, çəkib atıb ortaya, kiməsə pul verib ki, getsin bu işi görsün ki, orada İran dövlətinə qarşı milləti qaldırsın. Belə bir fikir ortalığa atıblar. Yəni, bu kökündən yanlış Əhməd bəy bir yanaşmadır ki... Cavad bəy, bilirsiniz, bu rejimin 34 ildir taktiki bir zərrə dəyişməyib. Özünün gördüyü işlərin zibili çıxanda... Tez deyir ki, bunu yəqin xaricilər eləyib. Sonra da bəlli olur ki, özləridir. Bilirsiniz, bu son ildə ruhani özəlliklə iş başına gələndən sonra İmam cümələrin hamısı əmr və məruf və nəhyəz münkər haqqında. Öz, ki, bunu xülasə eləyiblər ancaq hicaba. Əmr və məruf və nəhyəz münkər hicab deyil. Hicab məsələsi deyil. Daha böyük məsələ olmalıdır. Amma bunlar gətiriblər, bu zahiri nədir bunun üstünə? Hicab məsələ. Bir ildi imam cümələr hicabdan danışırlar. Üzr istəyirəm, bu islah tələb yox. Üsulgəralar hicabdan danışırlar. Deyirlər, yağış gəlmir üçün hicab gedibdir. Nə bilim, təvərrüm çoxdur üçün hicab yoxdur. Nə bilim, hər nəyi var, atırlar hicabın üstünə. İmam cümələrə bu hökm hardan gəlir? Yəni, hamı bilir ki, imam cümələr, cümə mollaları,
bir mərkəzdən idarə olunur. Onlar cümə günü danışıqlarını bir mərkəzdən alırlar və onun üstündə də gelib danışırlar. Bunu hamı bilir. O mərkəz də Beyt-i Rəhbəridir, yəni Xameneyinin kontrolu altında mövzu bəlli olur hər həftə. Yəni bu İmam Cümə, ona görə görürsən ki, Tehrandakı İmam Cümə ilə, Şirazdakı ilə, Təbriz, İsfahan, Məşəd, görürsən, mühüm məsələlərdə hamısı eyni sözü deyirlər. Çünki mərkəzdən deyilib ki, bu həftə bu məsələni gündəliyə çıxardı. Şirazın İmam Cümə, bağışlayın, İsfahanın İmam Cüməsi keçənlərdə belə bir ifadə işlətdi ki, bədhecabi ilə mübarizə artıq ləfsi, yəni sözlə ona ixtar vermək zamanı bitib. Yəni, yalnız söz deməyin. Su betər bayət bağla bord, belə deyir sözündə. Deyir ki, bayət su betər bağla bord, yəni yaş ağacı, sopanı qaldırıb bunları vurmaq lazım. Fətva buradan gəlir. Nə xaricdən? Fətva Beyt-i Rəhbəridən gəlir. Ki, bəli, bədhecabi ilə bu cür eləmək lazımdır. Fətva Misbah-ı Yəzdidir, Müştəbə Xameneyidir, Xameneyinin özüdür. Xameneyi bəyə bilmir bunları. Xameneyinin öz dəftəri demir ki, nədən danışın mollalara. Bilirsiniz, bir serideki var o latdar, lotular, lat lotuları deyirəm. Bunlar fəqət ərbədə keş, adın qoyublar mübarizəba, nə deyirlər, belə bir qruf var, mübarizəba, ərazil və oğbaş. Özləri ərazil oğbaşdılar. Adın qoyublar mübarizə eləyəcəklər. Mübarizəba, münkürat. Münkürat. Bunlar fürsət axtarırlar. Bunlar o söz içində söz axtarırlar ki, görək bugün mod nədir, biz də gedik o işi görək. Əgər İmam-ı Cümeyi İsfahan deməsəydi ki, tutun bunları döyün, bahsi tökülərdi sizin nəzərdə. Mümkün deyildi. Nə xaricilər? O Dadistanı ki, danışır, millət deyir, Dadistan, yəni prokordur da danışır. Bir, belə bu farsı bilməyənlər üçün deyək ki, İsfahanda bu məsələ biabırçılığı üzrə çıxandan sonra bir işçi qrupu düzəldiblər, setat, bir mərkəz yaradıblar. O mərkəzdə həm Ədliyyə Nazirliyindən vardı, həm polisdən vardı, həm sipahdan vardı. O, yəni, hər yerdən vardı ki, bunların başında duran adam o idi, danışırdı. O deyirdi ki, mən Beumani rəisi bu sitat danışıram da, o büyünkü yaydığımızda. O deyir ki, mən sizə söz verirəm. Bütün gücümüzü qoymuşuq bu məsələnin üstünə və bunu həll eləyəcək. Dər ayəndəyi nəzdik, deyir, çox yaxın gələcəkdə bu məsələ görəcəksiz, deyir. Biz bu məsələni həllik və əşəddi mücazat. Əşəddi mücazat, yəni edam. Əşəddi mücazat, bunların dilində hər vaxt işlənir, yəni edam. Mən də sizə söz verirəm, indi mən bir Əhməd Obalı olaraq. Söz verirəm ki, bunların sözü yalan çıxacaq. Çünki bunlar özlərində... Yəni, sübut eləsələrdə Əhməd bəy, ola bilsin ki, biri yazdığı tutub gətirib. Ayrısının. Bəli, ayrısını gətirib. Əsl adam. Baxın, o danışcuyu, kuy danışcuya ki, həmlə olundu, hücum olundu orada. 30-a yaxın öyrənciləri 2-ci, 3-cü mərtəbədən dövəd və başını əzdilər, atdılar aşağı orada öldü. Yadızda. Eyni bu sözü dedilər. Amma onda tanınmamış birisidir, yox. Dadistanı kollu keşf, məmləkətin böyük prokuroru dedi ki, biz bunun arxasındayıq və hamısını tutub cəzalandıracaq. Bir. 5 il üstündən keçib, bir nəfər tutulmayıb. Tutulubsa, buyurun. Sonra bu kəhrizək məsələsi çıxdı. Dedilər ki, kəhrizək məsələsində hər kəs vardı, düşmənə kömək eləyib, əvvəl dedilər bunu İsrail eləyib. Axı, İsrailin kəhrizəki yoxdur axı. Əvvəl yatdılar İsrailin. Sonra bəlli oldu ki, elə biri ilə bu mürtəzəvidir. Hamı da bilir ki, bu mürtəzəvidir. Ölənlərin birinin atası mürtəzəvidən özü şikayət elətdi. Xameneyinin də yaxın adamıdır. Amma mürtəzəvi bugün Beytulmalın pulu ilə kiralanmış və ya xərci verilmiş bodyqardlarla gəzir.
5 ildə üstündən keçib. Əhməd Necat zamanı Mürtəzəvinin getdikcə vəzifəsini böyüdürdülər. Diqqət eləsəz. Əşəddi mücazat olacaqdı hanı. Millət fişar gətirirlər, gəlirlər, geri otururlar, üzr istəyirlər, yox, söz verirlər, qol verirlər, eləyəcək. Bundan sonra bir həftə, iki həftə, üç həftə, bir ay, beş ay, altı ay keçir. Yavaş-yavaş ara sakitləşir və bu yaddan çıxır artıq. O əhəmiyyətini itirir. Gündəlikdə ayrı məsələlər gəlir. Bundan sonra deyirlər ki, bir zaman demişdi, boş verin, özümüzünküdür, bir şey eləməyin. Eləmədilər və eləməyəcəklər. Mən qəbul edirəm ki, millətin fişarının qarşısında bunlar durur, ozur, geri oturur. Amma fişar devamlı olmasa, sakitləşdikdən sonra heç kəsə əziyyət eləməyəcəklər. Çünki hökmün fətvanı beyti rəhbəri verib. Xameneyi verib, Xameneyin rəhbəri ofisindən gəlib bu hökm. Deməyiblər ki, gedin asıd tökün. Deməyiblər ki, mücazat eləyin. Nəyin bahasını olur, qarşısını alın. Bir də latın biri gələr, deyər ki, ağa deyibdir nəyin bahasına, mən də asıdı bilirəm. Qanunu alar öz əlini, deyər, mən icra eləyəcəm. Vəxtdir ki, bir məmləkətin, bir şəhərin imamı cüməsi deyir ki, ağacı götürün, döyün bunları, özdə çubi tər, yaş ağacı olsun ki, sınmasın. Çox yaş ağacı bilirsiniz, çox əziyyət eləyər buranda. Çubi tər deyir, deyər, bağla, bord, fətvanı veribdir. Əgər Dadistan istəyir birini tuta, əvvəl gərək imam cüməni tuta. Çünki onun da sözü, o ki, gizlətməyib, o özü deyibdir, deyib ki, çubi tərdən vurun bunları. Əvvəl bunu tutsunlar desinlər ki, hansı qanunda, kim necə deyibdir sən millətə deyəsən ki, özdə millətə deyirlər, ha? Ayrı demir öz adamlarımız, deyir millət, ağacı götürün, döyün. Bu əmniyyəti millətin əlindən almaq hökmünü vəxti imam-ı cümə verir, imam-ı cümə üçün Xameneyin adamıdır, ona heç nə deməyəcəklər. Ola bilsin ki, hətta o quruq yaradıblar, mən əminəm, İmam Cümənin özünün nümayəndəsi bu quruğun içindədir ki, güya baxaq görək kimi eləyib bunu. Xətakarın özünü qoyublar orada, gəlin xətakar axtaraq da bax. Günahkar özü buradadır. Biri orada. İsfahanın İmam Cüməsi. Heç nə eləməyəcəklər. Yəni, bilirsiniz, bu yadınızda, indi diqqət elədiniz orada, o Dadistan danışandakı millət dedi, duruqu, duruqu, yalancı, yalancı. O da danışmadı. Tez bir dənə yaşlı xanımı saldırır qabaq ki, o gəldi, nə bilim, bir dənə İranlı ananın sözünə baxın. Hörmət edin, oturun yerinizdə. Yəni, bunlar tülkü kimi gördülər, fişar ağırdı, bir ayrısını atırlar qabağa. Sən danış. Olmadı bir ayrısını, olmadı bir... Və nəhayət, bütün hədəf budur ki, hələ bunu yatırdaq, bu məsələ yatsın, ondan sonra qalanı həll eləyərik. Bunlar, bilirsiniz, İranın, üzr istəyirəm, İranın əgər 7 dənə böyük mollası olsa, biri Rəfsəncanıdır, elə deyil. Rəfsəncan hətta Xameneyinin yerinə otura bilərdi. Bu qədər böyükdür, bu inqilabı saxlamaqda. Rəfsəncanının qızına, o videodakı, o elə bu asit tökənlərin biriydi o da, gəldi, o qədər qurşaqdan aşağı, göbəkdən aşağı yaman deyirdi. Onun heysiyyətini, şərəfini əzirdi. Videosunu da çəkirdilər. Və istəyirdi onu dövə, onu elə vurmadı, onun yanında olan qardaşını, əmsə oğlunu bağışlayın, vurdular. Videosu da yayıldı. Bütün dünyada bunun videosu yayıldı. Rejim biabır oldu ki, ən böyük, yəni bunlar bir-birinə o qədər giribdi ki, o qədər hücum edirlər ki, bir-birinin namusuna yaman deyirlər, videosu da çəkilir. Və nəhayət dövlət məcbur oldu o adamı tuta. Neynədilər? 4-5 ay zindan verdilər. 6 ay zindan verdilər, 3 ayını qaldı, 3 aydan sonra. O 3 ayını da harda qaldı? Bir dənə qəsrdə adı qoyub zindan, yedi yatdı kefin elədi. Bildiniz. Budur. Yəni, rejim vəxti ki, mən də heç İranda deyiləm də 30 ildən çoxdur ki, mən orada deyiləm, 30
2 ildir mən orada, 33 ildir orada deyiləm. Elədir. Mən buradan uzaqdan görə-görə ki, burada günahkar kimdir? İçəridəkilər məndən də tez görür, sizdən də tez görür. Məlumdur, günahkar bəllidir. Amma heç nə eləməyəcəklər. Çünki sistem elədir ki, diktator məmləkətlərdə, mafiya sistemində, mafiya və diktatorlar onun hakimiyyətdə qalmağında rolu olan adamlara qıza bilərlər, inciyə bilərlər, qışqıra bilərlər, amma onları əziyyət eləməzlər. Bilirsiniz? Çünki bunlar hamısı birlikdə üstə qalıbdır. Birin vursa, özünün payəsi zəifləyəcək. Və ona görə də siz diqqət eləsiniz. Məsələn, diktator məmləkətlər vardı ki, hamı məmləkət bütün rüşvət xorluqdur. Hamı da bilir ki, o nazirin öz nazirliyini yeyir, bu nazir bir nazirliyini yeyir. Bunu rəis cümhur da bilir, hamı da bilir. Hamı bilir. Rəis cümhur da bilir. Rəis cümhur eləyə bilər, cümhurbaşqanı, prezident eləyə bilər, o naziri işdən götürə və bu rüşvətin qarşısını ala. Amma eləmir. Niyə eləmir? Çünki o özü də bu sütunların üstündə oturubdur. Bu sütunlar yıxılanda o da yıxılacaq. Ona görə eləmir. Olanda da birin ikisin simbolik olaraq onu hazırlayırlar, zərbə dəyməsin, yeri gələndə götürürlər, yerinə bir yarısını qoyurlar, deyir, indi sən yey otur. Kefində ol. Bu sistem ki, bir növrədən yanlış oldu, o islah eləmək çox çətindir. Olmaz. Ona görə də Cümhuri İslamidə günahkar da bəllidir. Mən əlimdə heç bir sənədim yoxdur, amma təxmin vura bilərəm ki, bunlar dəqiq bilirlər hansı motor savarlar basını tökürlər. Sadəcə ona müşabih adam axtarırlar. Ki, onu tutmayaq, başqasını tutaq. Görəcəksiniz. Ola bilməz ki, bu tökülən asidi ki, vurublar bir qızın üstünə, özdə qızın üzünə tökən deyib ki, pəncərə sal aşağı, orada durmuşmuş. Çıraqda. Bilirsiniz. O çahırraqda 12 dənə kamera var. O 4 yolda. O cür ki, deyirlər. Bu kameralar %100 bunun motorun plakını, rəngini, adamın özünü, hamısını çəkiblər. Adam xanıma deyib ki, pəncərəni çək aşağı. Asidi töküb onun üzünə. O qışqıra-qışqıra qalıb. Bu adam da ona yaman neyirmiş hələ. Hicabı niyə riayət eləmirsən? Çıraq da qırmızıymış. Gözləyib, çıraq yaşıl olandan sonra motoruna qaz verib çıxıb gedib, iki nəfərdir. Ola bilməz ki, üzlərində maskı da yoxdur, başında örtməyibdir, bəllidir bunlar kimdir. Onu o gecə tuta bilərdilər, əgər istəsəydilər. Ola bilməz ki, bunlar bilməyələr bu kimdir. Bilirlər. Bilirsiniz? Amma Allah bilir, bəlkə o İmam Cümənin öz oğludur. Demir, amma oğlu var bəlkə. Amma Allah bilir, deyirəm. Hər halda bu Hizbullahilərin biridir. Bu işi görən. Biri sürü, bir asit dökür. Bari yerdə motor sovarı özü də asit dökürmüş. Özdə asidi elə tökürlər ki, özlərinə dəyməsin. Paltarlarına, dizlərinə elə fışqırdılar ki, özlərinə qətrə düşməsin. Yəni, sistemlidir. Dəstgahları var. Elə belə də asidə ələ vurmaq olmaz axı. Ona görə də rejim bilir bunlar kimdir. Heç kəsi allatmasın. Müntaha bir növrə xarab olduğuna görə bu işlər davam edəcək. Ruhaninin də əlindən bir iş gəlməz bu məsələyə. Ruhani etirazını eləyir. Ruhaniyə qulaq asan yoxdur. Əgər diqqət eləsəz, bu məsələ üçün indi 3 aya yaxındır mübahisə gedir məclisdə, içəridə. Məclis əmri bir məruf və nəhyəri münkər haqqında qərarlar çıxardır bir-bir. Qanunlar keçirirlər. Məclis ki, gəlir, deyir ki, millət, sən qanunu özün icra eləyə bilərsən əmri bir məruf və nəhyəri münkəri. Qanun keçirir. Ona ruhani nə inəcək? Ruhaninin vəziri keşfəri dedi ki, bu əmr-i mərufə nəyəz münkər motor savarları çıxsalar, biz onlarla bərxord eləyəcəyik, yəni qoymayacaq bu işi eləsinlər. Bunlar bilirdilər bu iş gəlir.
Ama karşısında durabilmirler. Çünkü sistem düzdü rəis cumhurdu ruhani. Ama bu memleket dünyada iki növ memleketler var. Biri kanunla idare olunur, yazılmış kanunla. Biri yazılmamış kanunla idare olunur. İran yazılmamış kanunla idare olunan memleketler sırasındadır. Kanunu var ama taxtada da üstüne çöl toz basıp. Ona göre de İran'daki rejimin içindeki olan bu ihtilaflar heç bir zaman devletin nəzarəti altında həll ola bilməyəcək. Çünkü bunların özünün birbirinin ihtilafları Nəhyəz-i Münkər de onun bir uzantısıdır. Nəhyəz-i Münkər indi da dini məsələ olmayıb. Nəhyəz-i Münkər indi siyasi məsələdir. Və dini baxımından çıxıbdır. Ona göre de mən inanmıram ki, ruhani bunun karşısında bir iş görə bilsin. Keşke görsün. Ama mən inanmıram. Millet bunu durdura bilər. Ruhan durdura bilməz. İsfahan'daki təzahürat, eğer İran'ın 5 şehri, 10 şehrinde eyni zamanda olursa, belki karşısına alabilirler. Məclis indi qanun keçir ki, hərimi xüsusi haradır. Bunun üstünde mübahisə var. Xüsusi insanların özel, deməli, insanlara özel sayılan məkan hara sayılır? Evin içidir, qapısıdır, pəncərənin içidir, çölüdür. Bunların hamısını hesablayırlar. Bərayın ki, millet antenden istifadə edib, peyklərə baxa bilməsin, televizyonlara baxa bilməsin, indi məclis qanun keçirir ki, damın üstü hərimi xüsusi sayılmır. Çünki normal insan onu görə bilir. Bimaristanların, hotellerin, imumi adamların oturduğu yer xüsusi yer sayılmır. Yəni, bunlar yavaş yavaş gəlib deyəcəklər ki, bu qanundan geçirlər, gəlib deyəcəklər ki, otağı nişimən, yəni oturacaq otaq da xüsusi deyil. Ancaq yataq xüsusidir. Onu da qəbul etsələr. Yəni ona doğru gedir məclisin qanunları. Siz nədən danışsınız? Gəlib Dadistan deyir, söz verirəm, söz verirəm. İnanmırsınız, gözləyək. Bilirsiniz. Bu qədər deyim mən cavab verim. İndi Əhməd bəy, bunun bir məsələsinə də ayrı bir cəhətinə də toxunaq. Sonra biz mövzuya ayrı bir mövzuya keçəcəyik. Bütün bunların qarşısında bir nə etmək də var. Yəni, millətin bir görəvi var, millətin bir missiyası olmalıdır. Dedim, mən təkrar edirəm, bu, əgər bir gün İsfahandadırsa, sabahlayan bu cür sistemli şəkildə ayrı yerə də gedəcək. Gedibdir. Bəli. Yəni, bunun hər halda millət bunun qarşısında bir çarə qılmalıdır. Yəni, millət əgər əlini cibinə qoyacaqsa, sadəcə qulaq ardına vuracaqsa ki, mənə nə dəxli var? İsfahanda bir hadisə olayı bu gün baş verir. Tutalım, məsələn, Təbriz və yaxud ayrı bir şəhərlər. Bunu indi dövlət bilirlər ki, dövlət öz adamlardır, özləri eləyir. Bunun arxasında dövlət dayanır. Halda millət də bir addım atmalıdır ya yox. Yəni millət bu millətin balalarıdır, bu millətin evladıdır yəni bu. O Alman böyük ziyalısı Bertolt Brecht də deyirlər. Deyir ki, Hitlerin zamanından o məşhur onun sözü vardı, deyir, hər təbəqiyə gəldilər, tutdular, apardılar, mən xülasəsini deyirəm. Deyir, mən dedim ki, mən onlar, o təbəqədən deyiləm və ya mən onlardan deyiləm, mənə nə? Axırda deyir, mənə də gəldilər, tutdular, da artıq da biri qalmamışdı etiraz eləsin mənim tutulmağımadır. Bilirsiniz. Bu məsələdə millət nə iş görməlidir? Millət gərək bilə ki, bugünün sabahı da var. Bunun bugün qarşısı alınması sabah onun da ayağını tutacaq. Bugün dediyiniz kimi İsfahandadır, sabah Təbrizdə olacaq. Bugün Təbrizin Vəli əsrindədir, sabahları yap belə 40 metriyə də gelib çatacaq. Məsələ burada söhbət bir təbəqədən getmir. Söhbət bir şəhərdən getmir. Bir şəhərin bir məntəqəsindən getmir. Söhbət insanların azadlığının tamamen əlindən alınmasından gedir burada. Ona görə də millət gərək bu tipli məsələlərdə, tüm ümumi bir məsələdir, bunu İsfahan, Şiraz, Tehran, Təbriz eləmək lazım deyil. Belə məsələlərdə millət etirazını eləməlidir. Mühüm deyil harda məsələ çıxıbdır. Çünki sabahlar Təbrizə də gələcək. Ərdəbilə, Meşkinə, Saraba, Muğam, hər yerə gələcək. Və gedib də. Bu İsfahan kimi yox.
İsfahanda çox oldu, tez-tez oldu, 9 dənə. 9 dənə xanımın, o cür qızın, cəvan qızın gələcəyini heç elədilər, biri də öldü. O qalanlar da inanın, arzu elərdilər ki, ölsünlər. Çünki o sifətdən, o gözü yoxdur məsələn, ikisinin gözü gedib, hər iki gözü gedib. Amma kör oldu, neyini yəcək də? Onun həyatı da həyat deyil onun üçün. Bilirsiniz. Ona görə də bu İsfahanda çox oldu, çünki İmam Cümə fətva vermişdi bir növ. Bilirsiniz. Bir də ki, yəni bir uzun müddətli bu işlə müqabilə lazımdır. Bir qisməti də budur ki, hadisəni gördünüz, dərhal nə etmək lazım? Birinci, o qadının üzünə asid tökülən adamı nəcat vermək lazımdır. Nədir? Əgər yanınızda su varsa, dükandan oradan buradan dərhal bir az su alıb, dəsmalla onun o asidini yumaq lazım, rəqiqləşdirmək lazım. Diqqət elə olunsun ki, yuğulanda o bir tərəfdən o bir tərəfi də gedib yandırmasın. Amma ən azı azaldırsan. Asidin cəlladı sudur, bilirsiniz, rəqiqləşdirir və o yandırğan o xasiyyətini azaldır və ya aradan aparır, çox yuğulursa. Birinci budur ki, mən tövsiyə elərdim xanımlar, hamısı. Zəhmətdir, neyniyyətə. Kiflərində bir botri su, yarım botri də olsa su, yaş dəsmal həmişə hazır götürsünlər. Bu asid onların da üzünə töküləcək bir gün. O zaman dərhal üzlərini belə yox aşağı tutub su töhmək lazımdır ki, su ora dəyib yerə tökülsün. Dəsmalla zaten yumaq lazım. Deməyə asandır, çox çətindir əməli. Çünki asid ki tökülür, yandırır, insan ağlını əldən verir, bilmir deyinəsən. Amma diqqət eləmək lazım ki, bəzi hazırlıqlar vardır. Əgər tapa bilsələr antiasid, yəni asidi rəqiqləşdirmək üçün sudan da yaxşı mayələr vardır, tapa bilsələr əlbəttə. Onlardan alıb saxlamaq lazım. Çünki bu Hizbullahilər bu işi gecə-tezi birinə görəcəklər, yenə də. Büyük indi İsfahan məsələsinə görə bəlkə bir ay, iki ay sakit qaldılar, ondan sonra yenə də eləyəcəklər. Çünki molla sistemi vəxti ki, fətva verir, hicabla mübarizə eləyin, nəyin bahasını olur olsun, bu işlər olacaq yenə də. Kişilər asid tökəni dərhal tutub cırmaq lazım onun. Əlini, qolunu parçalayıb, paltarını parçalayıb, saxlamaq lazımdır ki, bəlli olsun ki, fotosunu çəkin, əksini çəkin, nə bilim, mümkün qədər, yəni onu qoymayın bu tezliyə qaçsın. Yaralının imdadına getmək lazım. Yaralı həm öz-özünə imdad eləməlidir, həm millət onun imdadına getməlidir. Və ən mühümü budur ki, belə bir şəraitdə fürsətdir ki, millət etiraza çıxa. Tək asiddən söhbət getmir. Biri gəlir, görsən, keçəndə birinin təpəsinə bir dənə batumla vurur ki, sən saçını örtməyibsən. Onda millət gəlir, o batumu onun əlindən alıb, özünü tutub saxlamaq lazım. Sən kimsən, sən necə milləti döyə bilərsən? Qızdır, gözü, ürəyi istəyir, saçın tamamən örtməsin, sənə nə? Bilirsiniz, güya bir rəvayətdə deyilir ki, rəvayət də deyil, bağışlayın. Güya deyirlər ki, hədisdir. Həzrəti Peyğəmbər gedirmiş, görüb 3-4 nəfər yeyiblər, içirlər, şarab içirlər, kef içindədirlər, deyirlər, gülürlər, çox gözəl bir fəza var. Peyğəmbər də güya deyir ki, nuş olsun. Mən bilmirəm, amma eşitdiyimi deyirəm. Bəlkə bu yanlış bir. Sonra gedir, orada deyir, nuş olsun, yaxşı eləyirsiniz, kefizdə olun. Gedir qaydanda görür ki, bunlar artıq giriblər bir-birinə savaşırlar. Deyir, artıq indi haram oldu. Bilirsiniz. Əgər onun içkisi başqasını əziyyət eləmirsə, Peyğəmbər deyib halaldır. Əziyyət eləyəndə deyib ki, haramdır. Birinin qızın saçı görsənir. Onun sizə, mənə, molluya, ayrı adama ziyanı yoxdur axı. Nə ziyanı var? Güya deyir, biri ona baxır, nə bilim, ehsasatı olur. Bu olmasın. Necə eləyək indi? Biri ehsasatı olacaq deyə
mən və ya sən və ya o birisi bütün azadlığımızı əldən verək. Onda kişilərə də desinlər, kişilər də gərək hicab örtən. Çünki kişilərin də, məsələn, bəzisinin yerişindən, görüşündən, nə bilim, duruşundan, vücudundan, heykəlindən bəlkə xanımlar həyəcanlı olur. Onda gərək kişilərə də deyək ki, siz də başı da bir çadır atın. Bu hicab ilə ancaq qadınlar üçün olmalıdır. O zaman kişilərə də hicab qoysun. Elə canımızı dəfəli qutarsın da hərə başına bir çul atsın, gəssin. Bilirsiniz, bir torba salsın başını, dəlikdən baxsın ki, heç kəs bəlli olmasın, bu kimdir? Bilirsiniz. Ona görə də məncə bizim kişilərimiz də, qadınlarımız da belə bir şəraitdə gərək əl-ələ verib dərhal etiraz eləyərlər ki, qardaş, sən tuta bilməzsən birini, vura bilməzsən, asib tökə bilməzsən, o onun şəxsi azadlığıdır, sənə nə? Həyəcanlanırsan, baxma. Bilirsiniz, bu mollalardır ki, qadınlara baxanda ancaq beyinləri bir məsələyə gedir, seks. Normal insan seksə fikirləşmir. Qadındır, mənim bacım, anam, əmi qızım, xala qızım, dayı qızım, biləxərə, onlar da insandır. Niyə mən onlara ayrı gözlə baxmalıyam ki? Amma mollanın fikri, zikri üçün göbəkdən aşağıdır. Ancaq ki, seks idi, heç bir şey deyil. 30 dənə görürsən, siqəsi var, 5 dənə kəbini var. Hüzür yerinə də gedəndə, toya da gedəndə dular var axtarır. Oturur mənbərdə, bizim kətdə biri deyirdi ki, bizim Muğanda kəndimiz, yəni, kəndimizdə olan əhalə. Biz yaylaq qışda qələmişik, amma Muğandada. Deməli, deyir ki, bir dəfə bir molla gəlmişmiş ora. Mənbərə çıxanda Şəmistana, Şəbistan deyilir, Şəbistan. Şəbistan qadınlar qadınların oturan yeri. Oradan da heç kəs görünmür axı. Deyirlər, bu İmam Hüseynindən ağlayırdı, deyirdi, özü də ağlamır da, səsini çıxar, güya ağlayır, gözündən yaşlat da çıxmır. Belə hamı da başını salıb aşağı, başına döyür, ağlayır, qan ağlayır. Molla deyir, mən baxdım, görüm ki, molla bir balaca elir, tez Şəmistana bax, görüm oradan birinin nə bilim, burnunun ucunu, bir şey görə biləcəm ya, bədbəxt oğlu, qaranlıqda heç kəs görməyəcəsən, heç nə görməyəcəsən. Orada da gözün oradan çəkmir ki, bəlkə orada bir dul arvad oradan gəlib, dəlikdən bax ki, ay molla, mən hazıram. Şami qəriban gecəsi. Bilirsin. Ona görə bunların fikri, zikri seksidir. Mollanın. İki dənə fikri var. Pul və seks. Mollanın ayrı işi yoxdur. Əlbəttə, hər molla yoxdur, hamısı yox. Əksəriyyəti, mən şərəfli insanlardan, biz molla deyəndə, neçə dəfə televizyonda demişik, çox hörmət qoyduğumuz Əbdüləzimi qədim kimi insanları nəzərdə tutmuruq. Əbdülməciddir, Əzimi qədim fikir eləyəm. Amma ən azı Əzimi qədimdir, bağışlasın birinci adını bilmirəmsə. Söhbət ondan gəlir. Biz molla deyəndə, faşist deyəndə və ya nə bilim, hər hansı bir imami söhbət eləyəndə hamını nəzərdə tutmuruq. Faşist deyəndə bütün Almanı nəzərdə tutmuruq, bütün İtalyanı nəzərdə tutmuruq. Misal üçün, bütün Fars faşizmi deyəndə bütün Farsları nəzərdə tutmuruq. Molla deyəndə bütün Mollanı nəzərdə tutmuruq. 99%-u nəzərdə tuturuq mollaları. Çünki bu mollaların, Cavad bəy, yenə də deyirəm, bütün, məsələn, xoşumuz gəlməsə də o Urmiyanın mollasının adı nədir? Molla səni. Həsəni. Adam bellə, külühlə, əkinçiliklə, alnın təri ilə dolandırıb özünü. Xoşumuz gəlmir. Xameneyin adamlarından biridir. Amma həqiqətdir. O zəhmət çəkib. Özünü dolandırır. Hər sən ki, cinayəti də var. Biz onu da yaddan çıxartmırıq. Çünki mən onu deməsəm, deyəcəli, bu Molla Həsəniç olub. Siz də biridir o mikroskop əlindəkilərə bəhanə gərək verməyin. Amma ümumiyyətlə siz mollara bir geçsin, əl verin, görüşün. Fəqət onların əllərinin yumuşaqlığına diqqət edin. İnanın ki, onlar dedikləri qədər Quran da daşımırlar əllərindəki, əlləri yumuşaqdır o qədər. Çünki kitabı da daşısan, əl biraz bərkiyər. Bilirsiniz? İş görmədən
tənməl, nə bilim, əgər belə desək, belə sadə dildə desək, zəli tayfası. Zəli bilsən də zalu. Yapış, zəli suda dolanır, gözləyir ki, bir heyvan, bir insan, bir candar, canı olan gəlsin oradan su içsin, o su ilə girir onun boğazına, ya rudəsinə, ya bir yerinə yapışır, başlayır onun qanını sörməyə, sormağa. Ondan yaşayır. Bilirsiniz, bu, indi bu mollalar da zəli tayfasıdır. Bunlar adamlar axtarırlar ki, ondan pul çıxartsınlar, ondan yaşasınlar. Seksini də, pulunu da, hər nəyini millətdən alırlar bunlar. Toya gedirlər, dul axtarırlar. Toya gedirlər, arvad axtarırlar. Yas yerinə gedirlər, həmsinin. Bütün fikirləri, zikirləri budur ki, necə seks olsun, seksin qarşısında nə iş görmək. Bütün işləri budur. Ayrı bir iş yoxdur. Ona görə də bunların bu əmr-i və məruf və nəhyəz münkər deyəndə ki, deyirlər, hecabızı örtün, yoxsa millət ehsasat olur, həşəri olur, mollalar özlərini deyir. Cavanların çoxunun əgər hecab olmasa karına deyil. Amma çox hecabı deməli zorla millətə qəbul elətdirsələr, məlum bu cavan, qərizətən cavan və qız bir-birinə baxmalıdır. Bu qərizi bir məsələdir, təbiidir. Onda cavan da bütün hər yerdə çadra görəndə, qara quş kimi, birdən birinin də bir cəmalı yaxşı olan bir qızı görəndə də gözünü ondan çəkə bilmir. Çünki ayrı da görməyə bax, bütün görüb qara pərdə, qara pərdə. Amma siz qərb dünyasında gəlin, baxın, bu qızlara baxan yoxdur o qədər. Yəni, İranlı mən tanıyıram ki, özünün dediyinə görə, otobusda uzaqdan gözlə, üzr istəyirəm, necə deyirlər, adaqlı bazlıq eləyirmiş, bu buradan baxır, o da oradan gözü ilə bir-birinə danışır. Bunun kefi buradadır. Yəni, axtarır ki, otobusda ona bir göz toxansın, qızların birinin, o gözdən gözündən danışsın. Güya, məsələn, adaqlı bazlıq eləsin. Bu İranda. Gəlir, Türkiyədə əvvəl özünü itirir. Çünki artıq görür ki, azad cəmiyyətdir. Bir müddətdən sonra aramlaşır, adam olur. Görür ki, yox, belə də deyil yəni. Onlar da bizim kimi bir insandır. Qız, qadın, kişi fərq eləmir. Ondan sonra yavaş-yavaş adam kimi özünü aparır. O da İrana qayıtsa, mən əminəm ki, otobusda göz axtarmayacaq. Və insanın qərizətən bir etiraz deməli, ruhu var içində. Hər nəyə desəm, bu olmaz, bu olmaz, deyəcək ki, niyə olmasın? Qoy görüm, niyə? Olsun, deyirəm. Zorla desən, namaz qıl, qılmayacaq. Zorla desən, namaz qılma, bu dəfə başlayacaq qılmağa ki, etiraz, çünki o içində etiraz qərizəsini gərək bu işə sala. Ona görə də əmr-i bi məruf və nəhiz münkər mollaların yaratdığı, əvvəla əmr-i bi məruf və nəhiz münkər üsul idin deyil, furu idindir, mənim bildiyim qədər. Bunlar üsulu buraxıblar, furu, bu fərqləri üsuldan daha, əsillərdən daha yaxşı, daha yuxarı tuturlar. Çünki mollanın xeyrinədir bu iş. Bu qədər deyim, Cavad bəy. Əhməd bəy, çox sağ olun, təşəkkürlər. Qısa bir ara alırıq. Aradan sonra biz başqa bir mövzuda söhbətimizi davam edəcəyik. Buyurun.